Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 14 fevral 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Artıq 2 gündür mənə izləyicilərimiz, abunəçilərimiz yazır ki, sevgililər günü ilə bağlı bir sujet hazır var. Halbuki onu öncədən həftəlik proqramımızda da qeyd eləmişəm. Belə bir sujetimiz var. Sevgililər günü nədir? Valentin kimdir? Bəzən hətta deyələ Valentin adı ad elə, elə birlər qızdır. Ümumiyyətlə məlumatsız olanlar var. Ümumiyyətlə dünyada Sevgililər günü nə deməkdir? Bunu hansı ölkələr keçirir? Ümumiyyətlə bu Valentin nə iş görüb ki, belə tarixə düşüb, sevgi ilə onunla əlaqəsi var? Adi bir keşiş olub. Bu barədə sujetimiz var. Onu bu gün ictimai bölmədə paylaşacağam. Həm də bu verilişin, yəni bu proqnozun ilkilər yerində də həmin videonu qoymuşam və uzun illər araşdırmalarım nəticəsini verərək ortaya bir fakt qoyub ki, sən demə Azərbaycan da təxminən 5000 il yaşlı sevgilər günü olub qədimdə. Məs Azərbaycan da yaranıb 5000 yaşlı sevgilər günü, məhəbbət günü. Yəni avqust avqust ayında keçilir o qədim zərdişçilikdə də olub. Yəni bizim adətən nənəmizdə olub, unutulan, unudturulan e, ənənələrdən, adətlərdən, gözəl adətlərdən biridir. Onu keçirmə mərasimindən də danışmışam. İmkan olsa, yəni 4-5 dəqiqəlik süjeti baxa bilərsiniz. Həm Valentin günü nədir, soruşan bilən olsa, hardasa onu keçirməyə dəyər mi, dəyməzmi? Onla danışmışam. Həm bizdə təşəbbüs qaldırırlar ki, iyun e, e, ayında, iyunun 30-nda keçirilsin bu. Niyə görə iyunun e, 30-nda Azərbaycanda keçirləsin deyirlər və mən dediyimdə 15 avqust təqvimidə e, görün. Orda sual da vermişəm, hansı sizcə e, daha bizə uyğundur, hansını daha e, münasib şəkildə keçirmək, adətə çevirmək olar. Daha doğrusu adətimizi bərpələmək olar. Yəni baxa bilərsiniz sevdinlər xüsusən də baxsın. Orda maraqlı nüanslar var. Hətta rəsmləri də müsbət enerjili rəsmlər seçmişəm o süjetdə. İndi isə keçək kraýnozlara görək bu sevgililər günü deyilən təqvimdə 14 fevralda bürcləri nə gözləyir. Qoç bürcü. Həddindən ziyadə məsuldar gündür. Nəzərdə tutduğunuz planların əksəriyyətini reallaşdıra biləcəksiniz. Yeni təkliflərə razılıq verin. Əks təqdirdə müttəfiqlərinizi itirə bilərsiniz. Buğa bürcü o qədər də səmərəli təqvim deyil. Bir tərəfdən e, cəhətlərinizin boşa çıxması, digər tərəfdən isə səhhətinizlə bağlı problemlərin baş qaldırması əsəblərinizə mənfi təsir göstərə bilər. Bu xüsusən də bazar günüdür. E, yenə deyirəm, bəzən mənfi şey yazılanda evə bilir şəxsi qələzliyimiz var. Yəni bu ona görə proqnoz, astroloji proqnozun mahiyyəti odur ki, öncədən bundan xəbər tutub tədbirli, diqqətli və e, planlı olasınız. Ən ümumi baxımdan bu gün bazar günüdür. Deməli neytral olmaq, bir yerdə oturmaq, evdə qalmaq stressdənmək daha yaxşı olar. Əkizlər bürcü göstəricilər düşərlik bir bazar günü yaşayacağınızı bəyan edir. Xislətinizdən aslı olaraq, yəni iş dünyanızın təmizliyindən aslı olaraq ətrafda hər şey gözəl olacaq. Amma vaxt tapıb mübarək bir məkana, ziyarətgahaya harasa getməyə də ə e, məsləhət görülür getmək yaxşı olar. Xərçəng bürcü. Hansısa xoşa gəlməzlik haqqında düşünməyə dəyməz. Günərcində. Çünki ulduzların düzümü günün əksər saatlarını xoşovqatda keçirəcəyinizi bildirir. Təzə xəbərlər və büdcənizdə artım da gözlənir. Şir bürcü. Ailə sevgi münasibətlərində əksər proseslər ürəyinizdə olacaq. Bu səbəbdən də qarşı tərəfin rəylərinə hörmətlə yanaşmalısınız, onların doğru sözünə, obyektiv düşüncəsinə müsbət yanaşmalısınız, onlarla razılaşmalısınız. Yeni sövdələşmələrdə isə təşəbbüskarlığı ələ alın. Qız bürcü. Hiss olunur ki, ətrafınızda olanların əksəriyyəti fikirlərinizə qarşıdır. Lakin bunu əsəbi şəkildə qəbul etməməlisiniz sübut edin ki, haqqınızda deyilənlər doğru deyil. Bu sübut eləmək o qədər də asan deyil, amma hər halda insan haqlıdsa, haqlı olduğunu sübut edə bilmirsə, deməli zəifdir. Haqlı olduğumuzu sübut etməliyik. Elə öküz ilinin də əsas tendensiyasından biri odur ki, bu il insanlardan onu tələb edir ki, haqlı və güclü olmalıyıq. Yəni bir olanda eff-eff vermir belə deyək. Tərəzi bürcü Təxminən 09:00-a qədər, yəni günorta saat 1-ə qədər ümumi əhvalınızda müəyyən gərginlik müşahidə olunsa da, sonrakı müddəti normal şəkildə başa vura biləcəksiniz. Bunun ıı, bütün iş və görüşlərinizdə Allahı, Allahın hökmlərini yaddan çıxarmayın. Əqrəb bürcü. Yaxşı olar ki, vaxtınızı bütünlükdə münasibətlərin tənzimlənməsinə həsr edəsiniz. Çünki hesablamalar fəaliyyətdə passivliyin hökm sürəcəyini göstərir. Zaten bazar günüdür, belə bir gündə iş, işdən qırağda qalmaq daha yaxşı olar. Dini dəyərlərə də günəzdə hörmət edin. Oqatan bürcü. Yeni simalarla rastlaşma ehtimalınız böyükdür. Ola bilsin ki, qarşılaşdığınız adamların bir çoxu mövcud problemlərinizin həllində əsaslı rol oynasın. Odur ki, buna hazır olun. Bazar günü görüşlər, işbizər görüşlər hüsrən də təyin edib bu nəticəni əldə edə bilərsiniz. Yəni daha çox insanın özünə asıldığı belə şeylər. Oğlaq bürcü. Qərarlarınızda qətiyyətli olmasanız, qarşınıza çıxan mühüm şanslarınızı itirə bilərsiniz. Qətiyyətli olmaq lazımdır. Risk etməkdən qorxmayın. Hər şeydən əlinizi üzəndə, heç olmasa sevgi, münasibətlər, qohumluq amilindən bəhrələnin. Su tökən bürcü. Qarşınızda müəyyən qədər mübahisəli bir tarix durur. Odur ki, istər evdə, istərsə də iş yerində gəncəşdirisinizsə bazar günü çılğınlıqdan uzaq olmalısınız konflikt yaratmaqdansa barışdırıcı mövqe seçməyiniz daha münasibdir. Balıqlar bürcü. Axşam saatlarına qədər mənfi enerjili ay bürcünüzdə qərar tutacaq. E, saat 19:00-a qədər, yəni sa axşam saat 8:00-işdəmışa qədər e, ay sizin bürcdə olacaq, sonra Qoç bürcünə keçəcək. Yəni həmin vaxta qədər e, piano yəni, sizin bürcdə olacaq ay buna baxmayaraq kifayət qədər dəyərli bir gün yaşayacaqsınız. Yəni onun mənfili sizə o qədər də təsir etməyəcək. Atdığınız addımlar ətrafda sizə qarşı rəğbət yaradacaq. Hətta özünüz də buna zəhət etməlisiniz ki, elə addım atasınız ki, ətrafda sizə qarşı rəğbət örmək etimat yaransın. Məndən bu qədər. Dəqiq etdiyinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.